Biz Qarabağ xalçasını toxuyuruq. Çeşnimiz buta çeşnisidir. Belə nə bilim, qar dənəcikləridir. Üstündə hər şey var da, yarpaq var, dənəcik var. Qar dənəcikləri bunlardır. Bunlar qar dənəciklərdir. Bu da çox gözəl güldü, belə butadır, açırıq. Bu da bir başqa cürə çeşnidir, hə. Toxuyuruq. Azər Xalçanın Füzuli filialında Qarabağ çeşnilərinin toxunmasına maraq artıb. Xalçaçılar deyir ki, Qarabağ xalçalarının şöhrəti getdikcə daha da artacaq. Qarabağ xalçasıdır, eni 1.50-dir, uzunluğu 2 metrdir. İndi hal-hazırda yarısını keçmişik. Bu bəzəklər, bu orta göl adlanır, qaraq isə həşiyələr adlanır. Həşiyənin içərisində gözəl naxışlar vurulur və orta gölümüzdə də böyük naxışlardan istifadə olunur. Qıraqlarda sıçan dişi istifadə olunur. Hazırda 90 nəfərin çalışdığı filialda bugünə qədər 260-dan artıq xalça toxunub ki, həmin məhsullar da paytaxt Bakıya çatdırıldıqdan sonra ölkə xarici və daxilində satışa çıxarılıb. Qarabağ xalçaları öz qüdrətini bəli bu günləri geri qaytarıb, bu günləri tam yüksək səviyyədə peşəkarlıqla toxunulur və peşəkarlıqla satışa çıxarılır. Başqa da bizim burada ən çox tələb olunan xalçalarımız, toxunan xalçalarımız 1.50-nin 1-ə olan balaca xalçalarımızdan 4-ün 3-ə, 3.50-nin 2.50-yə bu xalçalarımız daha çoxdur. Filialdan verilən məlumata görə burada Qarabağla yanaşı, Şirvan, Təbriz və digər xalçalarda toxunur. Azər Xalçanın Füzuli filialından o da bildirildi ki, indi xalça toxumağa maraq göstərənlərin sayı getdikcə artır. Mirələkbər Hüseynov, Nərimin İbrahimova, Füzuli.